Belə ki, onun səs faizi 27,64%. Bəli, tamaşaçılarımız həmin iştirakçısını necə lazımdır dəstəkləyiblər. SMS nömrəsi. Aysel, necəsən? SMS nömrəsi 17 olan Vahid Məmmədov, Vahid müəllim. Buyurun, o qutunuzu da götürün və yaxınlaşın bura. Təbrik edirik sizi, bəli, buyurun. Bəli, Vahid Məmmədov, aprel ayının ikisi, bu gözəl yaz gecəsi davam yatamamda əsas iştirakçı, əsas oyuncu oldu. Vahid müəllim, buyurun. Əvvəla hamımızın alqışlarınıza görə təşəkkür edirəm. Düzü gözləmirdim, biraz oğlum mesaj göndərmişdi, sürpriz var, bilmirdim nədir. Yəqin ki... Sözsüz ki, sürpriz bu ola bilərdi. Davam yatamanda başqa sürpriz. Ola bilsin. Mənə dəstək olam. Yəqin ki, son üçlüyü demirmiş. Yoldaşlar dedi, son üçlüyü dindi, nəsə. Yəqin ki, tərsin olub, qardaş deyirdim. Təşəkkür edirəm, məsəs göndərən hər bir şəxsə. Sağ olsunlar, sizi dəstəkləyən bütün tamaşaçılarımız, əzizləriniz, doğmalarınız. Vahid məli, buyurun. Əvvəldən bir düzəliş verim, Mişal bəy. Siz qutulara gözəl deyirsiniz, ancaq əvvəlcədən demək lazım, gözəl iştirakçılar, sonra qırmızı qutular. Vahid müəllim, qutulara da gözəl ona görə deyirəm ki, iştirakçılarımızın yanında qutular çox gözəl görünür. Eyni rəngdə olduğuna görə bunlara gözəl demək olmaz. Maşallah, rəngarəng iştirakçılardır. Gəlin belə eləyək, uğurlar hamıza. Qutulara qarşı indidən belə münasibət bəsləməyək. Vahid Məmmədov haqqında sujetə baxa Vahid müəllimi daha yaxından tanıya bilək. Sujetimiz gəlir. Məmmədov Vahid Əzzalıoğlu 1952-ci ildə Şəkərbura paxlavanın bol olduğu bir gündə Martın 21-də Şamaxı rayonunda anadan olub. Ailəsindəki şəraitsizliyə görə gec evlənib. Dediyinə görə tayduşlarının nəvəsi var. Ən böyük arzusu baba olmaqdır. Dəqiq adamdır. Ona görə də riyaziyyat elmini seçib. Baş verən hadisələri Vahid müəllim riyazi üsullarla analiz edir. Harda rəqəm görürsə, tez özünü ora çatdırır. Davam ya tamam yarışmasında olan məbləğlər də Vahid müəllimi bura gətirməyə vadar edir. Əyləncəni çox sevir. Amma deyir, heç vaxt bəxtim gətirməyir. Davam ya tamam yarışmasında bəxti gətirəcəyinə isə ümid edir. Bəli, hörmətli tamaşaçılar, Vahid Məmmədov haqqında olan sujetə baxdınız və Vahid müəllimi az da olsa tanıya bildik. Amma Vahid müəllimi daha yaxından tanımaq üçün, davam ya tamamda tanımaq üçün onun oyununu izləmək mütləq və mütləq lazımdır. Vahid müəllim, gərginsiz? Gərginim, müəllim. Dərsdə də belə olursunuz, Vahid müəllim? Yaşa dolduğu zaman gərginliyi artır. Nəinki dərsdə. Həyat özü gərginliyi. Amma hələ ki, əyləşin. Burada qutular açılmadan gərginliyi yaşana bilməz. Yox, keçəcək. Sözsüz keçəcək. Təbii ki, göylər açılarsa. Bəli, artıq bizim tamaşaçılar da görürlər. Bizim Bankov Baku tərəfindən bizə verilən, yəni qutularda olan məbləğlər artıq lövhədədir. Onlar görürlər oyun başlayan andan. Vahid müəllim, oyuna başlayaq mı? Başlayaq, bir qismət. Adətən siz, bax, o qutuların arxasında əsas oyuncu olmadan öncə, mən həmişə sizə sual verəndə ki, hansı hissləri keçirdirdiniz, siz riyaziyyatçısınız, tamaşaçılar da bildilər bunu sujetdən, siz həmişə ehtimal nəzəriyyəsinə arxalanırdınız, istinad edirdiniz. İstər istəməz, bəli. Amma maraqlıdır, iştirakçılara da maraqlıdır ki, bugün əsas oyuncu olaraq Vahid Məmmədov ehtimal nəzəriyyəsində güvənəcək, yoxsa məntiq nəzəriyyəsində?
Yok, ben bir nesil rakam var. Nedir bu rakam? Birinci, yek, tek Allah'ın adıdır. Atam, anam olmasaydı ben dünyaya gelmezdim bu Allah'ın kısmetiyle. Başlangıç. Başlangıç. Anam ayın 21'inden adam olup, Allah cemalına rahmet etsin, atam ayın içinde. Bu rakamları açtıracağım kutuları. Sonra özüm de ayın 21'inde olmuşam, Mart'ın 21'inde. Bəli, tamaşaçılar gördüler, oğlum, Mart ayının 21'inde. Oğlum 5'inde anadan olup, kızım 6'sında. Bunları da açtıracağım. Kimin ad gününden başlıyorum? Bir de ihtimali deyim. Keçen defa 10 bini hansı kutu açıbsa birinci oy açtıracağım. Yani? 10 bin açan kutu kimdi? Keçen defa. Siz, siz. Könül Hanım, bağırma. Buyurun, Könül Hanım. Salam, akşamınız xeyir olsun. Bayit mənim, size uğurlar arzu edirəm. Yani... Heç kimlə rahat olmasın. O kutu mənim qismətimdir. Nə çıxacaq? Sizin narasılığı əsas yoxdur. Mən Şamaxı rayonunu çox sevirəm. Mən orada izamiyyətdə çox olmuşam. Yeri gəlmişkən həkimlərə, tibb işçilərinə salamlarımı göndərirəm. Yəni, istəməzdim ki, mənə... Açım. Buyurun, buyurun. Siz qərarınızı verirsiniz. Bəli. Mən fürsət olduqca mükəlləm. Mən səs göndərən insanlar çox olub. Təbii, onlara, təbii təşəkkürlər olacaq, amma ilk qutu və bilirsiniz ki, ilk qutudan çox şey asılıdır, davam ya tamam da. Könül xanım elə könülləri oxşayar yəqin. Şükür. İlk qutu və qırmızı 200 manat. 200 Bəli. Manat. Bugün nədənsə mən çox həyəcanlıyam. Həmişə qırmızı açılır və başlayırsınız bədbinliyi yaşamağa. Bədbinliyi də filosoflardan biri deyir ki, çox yaşadıqca başlayırıq sonradan nikbinlikdən ləzzət aldığımız kimi ondan ləzzət almağa. Amma belə olmaz. Bu cürə sözlərdən sonra da yenə alqışlar gəlmir. İlk qutu və 200 manat. İlk qırmızı. Vahid müəllim, Könül xanım da qeyd elədi, süjetdən də göründüyü kimi Şamaxı rayonundasınız. Buradan Şamaxı rayonuna da eşq olsun, salamlar olsun. Salamlar, hamıya. Bizim gözəl bölgəmizə. Elobiya, hamısına. Sizin əzizlərinizdən, doğmalarınızdan bu günləri zalda tamaşaçılar arasında olan var? Bugün burada zalda heç kim yoxdur. Baxanlar kimsə baxırlarsa, Bakıda olanlarım var, gələ bilərlər. Bazım uşaqları var. Gələ bilərlər. Eşidirlərsə, yəqin ki, eşidirlər sizi, yəqin gələrlər. Kimin imkanı var, gələ bilər. İlk qutu 200 manat və növbəti qutu hansı olacaq, Vahid müəllim? Növbəti qutu bir nömrəli qutu. Bir nömrəli qutu. İlham Şirinov. Bəli. Buyurun. Əvvəl axşamınız xeyir. Vahid müəllim, sənə təbrik edirəm. Allah razı olsun. Bu bir nömrə haqqında biraz tələsmə də bu qutudan. Deyirsən, problem deyil. Üç nömrəli qutu. Üç nömrəli qutu, Səddam Ələsgərov. Vahid müəllim, sizə elə gəlmirmi ki, çox tələsirsiniz? Yox, vaxtımız çox qalsın. Qutuları açaq, qutaraq. Vahid müəllim, ilk növbədə sizi təbrik edirəm. Bugün əsas iştirakçı oldunuz. Qutun barədə onu demək istəyərdim ki, yəni mən hiss eləmirəm ki, nə 5 min, 10 min, 3 min, nə də ki, ən balaca məbləğlərdən də yaxşı olur. Açım. Bəli, bəli. Qərarınız qətidir. Qəti. Səddam Ələsgərov, ikinci qutu. Vahid Məmmədovun əsas oyunçu olduğu davam ya tamam yarışmasında. Bəli, tilsim qırıldı. İlk qutudan sonra tilsim qırıldı.